Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkədə hansı maraqlı və faydalı səhiyyə xəbərləri baş verib. Birlikdə izləyək. Müharibə uşaqlarına vaksinasiya vurulması prosesi davam edir. Başqa heç bir şərh bildirmək istəmirəm, sadəcə xəbər izləyək. Poliomielit vaksinlərinin ikinci mərhələsi yarım milyondan çox uşağı peyvənd etməyi planlaşdırır. Mütəxəssislər 10 yaşına dək 591.700 uşağı yeni ikinci tip oral poliomielit peyvəndinin ikinci dozası ilə peyvənd edəcək. Poliovirusun yayılmasının qarşısının alınması üçün minimum 2 doza tələb olunur. 2 yaşından 9 yaşına dək uşaqlarda immunitet sisteminin gücləndirilməsi üçün peyvənddən əlavə A vitamini də veriləcək. Qeyd edək ki, monitoringin nəticələrinə görə sentyabrın 1-dən 12-sinə dək vaksinasiya kampaniyasının birinci mərhələsi uğurla həyata keçirilib və 559.161 uşaq peyvənd olunub. Səhiyyə qurumlarının 800-dən çox işçisi ikinci doza qəbulunun vacibliyi, tarixlər və yerlər barədə məlumatlandırılma prosesinin əlçatan olması üçün mütəmadi olaraq ailələrlə əlaqə saxlayacaq. Xatırladaq ki, Qəzza zolağında fövqəladə poliomielit peyvəndi kampaniyasının ikinci mərhələsinin bugün başlanması planlaşdırılır. Hemofiliya xəstələrinə xoş xəbərimiz var. Pfizer-ın yeni preparatı təsdiq olundu. Onun özəlliyi nədir və A və B kateqoriyalı hemofiliya xəstələrinə nə kimi kömək edəcək? Bu sualların cavabının hamısını süjetdə biləcəksiniz. A və B kateqoriyalı hemofiliyanın, yəni qanın laxtalanma xüsusiyyətinin pozulması ilə xarakterizə olunan irsi xəstəliyinin müalicəsi üçün Pfizer şirkətinin inyeksiyası Amerika Birləşmiş Ştatları Qida və Dərman İdarəsi tərəfindən təsdiqlənib. Qanda faktor 8 zülalı əksik olan A və faktor 8 zülalı əksik olan B kateqoriyalı hemofiliya xəstəliyi olan 12 yaş və daha yuxarı xəstələrdə himpavzı qanaxma epizodlarının qarşısını almaq və ya tezliyini azaltmaq üçün müntəzəm profilaktika kimi təsdiq edilib. Həftədə bir dəfə dəri altına yeridilən inyeksiya antikoagulyasiya zülalını hədəfə alır. Himpavzının bugünkü təsdiqi hemofiliyalı xəstələrə qan laxtalama prosesində bir zülalı hədəf alan ilk müalicə variantı təqdim edir, deyə Amerikanın Qida və Dərman İdarəsinin hematologiya şöbəsinin müdiri Dr. N. Farrell bildirib. Hazırki təsdiq faktor inhibitorları olmayan ağır A və ya B hemofiliyalı 116 nəfər üzərində aparılan tədqiqata əsas. Qida və Dərman İdarəsinin məlumatına görə ilk 6 ay ərzində standart profilaktik müalicə alan xəstələr arasında qanaxma hadisələrinin təxmin edilən illik tezliyi 7,85 epizoddan 5,8-ə qədər azalıb. İynənin vurulduğu yerdə reaksiyalar, baş ağrıları və qaşınma xəstələrin 3%-ində görülən yan təsirlər olub. Dünya neçə gündür ki, Amerikada baş verən qasırğalardan danışır. Əlbəttə, media bir söz deyir, amma TikTok hesabları və digər sosial şəbəkələrdə olan amerikanlar başqa söz. Kimi deyir, 2 nəfər həyatını itirib, kimi deyir, 200 nəfər. İnsanlar isə küçədə yüzlərlə meydin suda üzdüyündən danışır. Çox dəhşətli faktı, əlbəttə, təbiətlə mübarizəmizin nəticəsidir ki, o da öz xarakterini bizə göstərir bu öz yerində. Amma evlərlə və bir çox iaşə obyektləri ilə bərabər bu cür qasırğada təbii ki, dərman və digər preparatları hazırlayan zavodlar da zədə görür. Nəticədə isə Amerikada kifayət qədər maye, vena daxili mayelərin istehsalında problem yaranıb və bu problem yarandığı üçün də artıq xarici ölkələrdən bu cür preparatlar ölkəyə gətirilir. Bu qıtlıq isə bir çox tip sahəsində öz təsirini göstərib, birlikdə izləyək. Helen qasırğası Amerika Birləşmiş Ştatının iki böyük vena daxili maye istehsal edən zavodunu dağıdıb. Onlardan biri Amerikanın 60%-ni vena daxili mayelərini istehsal edən zavoddur. Yağış və daşqınlar Şimali Karolinanın qərbindəki kiçik dağ şəhərciyində yerləşən müəssisədə hazır preparatların və xam malın böyük bir hissəsini məhv edib. Bundan əlavə olaraq zavoda gedən yol dağılıb. Amerika Xəstəxanalar Assosiasiyasının çərşənbə günü üzvlərinə bildirib ki, Amerika Birləşmiş Ştatları Səhiyyə və
İnsan Xidmətləri Departamenti mayələrin istehsalı üçün digər potensial yerlərin və əlavə idxal variantlarının müəyyən edilməsi də daxil olmaqla təchizatı artırmaq yollarını tapmaq üzərində işləyir. Digər böyük infuzion məhsul istehsalçısı B. Brown Daytona Beach-də yerləşən zavodda istehsalı dayandırıb. Təbii fəlakətin yaratdığı dağıntılar ölkədə yeni doğulmuş uşaqlar, cərrahiyyə, doğuş, kimyoterapiya, dializ və digər tibbi sahələrdə vena daxili məhsulların qıtlığını yaratdığı üçün bu preparatlar bir sıra ölkələrdən təcili olaraq Amerika Birləşmiş Ştatlarına daşınır. Yedinci sınıf şagirdinin ailə qurub, ana olmağına necə baxırsınız? Yəni, 15 yaşında uşaq ana ola bilərmi? Övlad yetişdirə bilərmi? Yetişdirdiyi övlad vətən üçün xeyirli bir vətəndaşa çevrilə bilərmi? Və o, uşağın öz psixikasına nə baş verər? Bütün dünya, təbii ki, İranın 15 yaşında qızların ana olmasını rəsmiləşdirməsi haqqında danışır. Bu, hətta Amerikadakı qasırğanı da kölgədə qoyacaq xəbərdir. Fikirləriniz maraqlıdır. Sosial şəbəkələrdən izləyəndə mütləq bu barədə öz düşüncələrinizi yazın. Həqiqətən də 15 yaşında uşaq ana olmalıdırmı? Bu, məsələnin əlbəttə mənəvi tərəfi idi. Bəs fizioloji tərəfdən həkimlər nə deyir? 14 yaşlı qız uşağı cinsi əlaqədə olub bir ildən sonra da ana ola bilərmi, olmalıdırmı? Bu, onun orqanizmində hansı fəsadlara yol açır? Bu sualların cavabını isə Baku City Hospitalın ginekoloqu Gülnar xanım Əliyeva cavablandırır. Artıq 15 yaşlı qız uşaqları ana ola bilər. Onlara doğmaq rəsmən icazə verilir. Azad İran kanalının Telegramda İran mediasına istinadən verdiyi məlumata görə, bunu İranın Səhiyyə Nazirinin müavini Əlirza rəisi bildirib. Nazir bildirib ki, ölkədə hamiləlik üçün yaş məhdudiyyəti ləğv edilib. İran rəsmisi onu da qeyd edib ki, ailə quran gənclər üçün valideynlik imtiyazı üçün xüsusi ödənişlər nəzərdə tutulub. Rəisi onu da vurğulayıb ki, yeniyetmələr üçün tibbi arayış kitablarında istifadə olunan yüksək riskli hamilə analar ifadəsi ləğv edilərək xüsusi qayğıya ehtiyacı olan analar ifadəsi ilə əvəz olunur. Mövzu ilə bağlı Baku City Hospitalın mama ginekoloqu Gülnar Əliyeva danışıb. İlk ay başı dövrü 12-13 yaşına təsadüf edir. Biz buna menarxiya deyirik. Bəzən daha erken, yəni 10-11 yaş və ya gec yaşlarda 14-15 yaş başlaması da mümkündür. Bu normadan kənara çıxma sayılmır. 15 yaşında əlbəttə ki, hamiləlik ola bilər, baş tuta bilər. Ancaq bilirik ki, 13 yaşından artıq yeniyetməlik dövrü başlayır. Yəni cinsi həddi buluq dövrü başlayır. Qızın orqanizmi, yumurtalıqlar, uşaqlıq artıq inkişaf etməyə başlayır. Reproduktiv dövrə hazırlıq gedir bu periodda. Ancaq bu yaşda hamiləlik olarsa, orqanizmə çox böyük stres yaşadır. Çünki o yaşda orqanizm o qədər inkişaf etməyib. Ən yaxşı yaş hamiləlik üçün əlbəttə ki biz ginekoloqlar tərəfindən 18 yaş nəzərdə tutulur. Hətta mən belə deyərdim. İlk ay başı dövrü, yəni menarxiyə nə vaxt başlayarsa, 13 yaşda olarsa ən azından 5 ilin keçməsini məsləhət görərdim. 18 yaş əgər 13 yaşda ilk menarxiya olarsa, əlbəttə ki 18 yaşa təsadüf edir. 18 yaşda orqanizm formalaşır, kamilləşir. Cinsi həyat, hamiləlik və doğum üçün artıq uyğun olur. Xatırladaq ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 23 iyul 2024-cü il tarixli qərarına əsasən 16 yaşına çatmayan şəxsin valideynləri erkən evliliyin təşkil edilməsinə görə 2000 manatdan 3000 manata dək miqdarda cərimə və ya 2 ilə dək müddətdə azadlıqdan məhrum etmək ilə cəzalandırılır. Texnika ömrümüzü necə də asan deyilib? Amma bu asan eləmənin çox böyük bədəli var. Bu haqda təbii ki, hələ indi-indi öyrənirik. Məsələn, smartfonlarda hər hansı bir yolu tanımayanda müəyyən tətbiqlərdən istifadə edirik. Nəticədə, zehnimiz yolu axtarmaqla məşğul olmur sadəcə, gözümüzü həmin tətbiqə dikib getdiyimiz yerə çatırıq. Sən demə, bunu xüsusilə də yaşlı adamlar eləyəndə yaddaşda çox ciddi problemlər yaranır. Yepyeni bir tədqiqat birlikdə izləyək. Mobil telefonda yol istiqaməti məlumatlarından istifadə edən yaşlı insanlarda erkən demensiya riski yaranır. Bu iddia Almaniyanın Tübingen şəhərindəki yerləşən Neurodegenerativ Xəstəliklər Mərkəzinin tədqiqatçıları tərəfindən irəli sürülüb. Tədqiqatçılar müşahidə edib ki, universitetin həyətində smartfonun köməyi ilə hər hansısa əşyanın axtarışı zamanı subyektiv kognitiv geriləməsi olan yaşlılar olmayanlara nisbətən daha çox fasilə verib və öz istiqamətini dəyişdirib. Araşdırmada 21
25-65 yaş arası 72 kişi və qadın iştirak edib. Məkan orientasiyasının pozulması Alzheimer xəstəliyinin ilk əlamətlərindən biridir deyə Almaniyanın Tübingen şəhərindəki Neurodegenerativ Xəstəliklər Mərkəzinin alimi, tədqiqatçı Nadine Dirş bildirib. O qeyd edib ki, bu tədqiqat qısa müddətli və uzaqdan yerinə yetirilən tapşırığı zamanı demensiya ilə bağlı kognitiv gerilemenin real dünyada necə görünə biləcəyinə dair ilk sübutudur. Mütəxəssislər növbəti addım kognitiv gerilemeni aşkar etməklə yanaşı, onu müalicə edəcək və qarşısını alacaq rəqəmsal terapevtik smartfon proqramlarının hazırlanması olacaq. Ata güzgünü sındırıb, sonra həmin güzgü ilə uşağının ürəyini çıxardıb yeyib. Bu dəhşətli xəbər neçə gündür ki, yenə də dünya gündəmində fırlanır. Səbəb isə nədir? Atanın təbii ki, müəyyən beyin dumanlandırıcı maddələrdən istifadə etməyi. Övladlarınızı, xüsusən də oğlan uşaqlarını bu mərəzdən saxlamaq üçün nəzarətinizi çox gücləndirin, əziz valideynlər. Ata yeni doğulan qızının ürəyini kəsərək yeyib. Rusiyanın Buryatiya şəhərində dəhşətli faciə baş verib. 31 yaşlı kişi yeni doğulmuş 3 aylıq qızını öldürərək ürəyini yeyib. Onun yoldaşının sözlərinə görə əri özünü çox qəribə aparıb və hansısa cinlər haqqında danışıb. Daha sonra qəzəbi artan ata güzgünü sındıraraq uşaq otağına qalxıb və yeni doğulan qızını doğrayıb körpənin ürəyini çıxararaq yeyib. Araşdırma nəticəsində məlum olub ki, ata sentyabr ayından Spice adlı sintetik narkotik maddəsi təsiri altında olub. Onun sözlərinə görə, bu maddənin təsiri altında olduğundan qızını gözünə görünən cinlərdən xilas etməyə çalışıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.